Biləsuvar rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri reyd zamanı rayon ərazisində Mahmud Çala ovçuluq təsərrüfatında qanunsuz ovçuluqla məşğul olan 3 nəfər saxlanılıb. Məlum olub ki, rayonun Xırmandalı kənd sakinləri İlham Mahmudov və Əli və Bakir Kazımov qardaşları müxtəlif vaxtlarda gizli yollarla sözgedən əraziyə gələrək orada ov edirmişlər. Sonuncu dəfə isə ovçular elə iş başında yaxalanıblar. Onların üzərində 3 ədəd quş ölüləli ov tüfəngi, ov etmə məqsədi ilə çoxlu sayılı patronlar, deməli 28 ədəd ovlanmış çöl quşu müsadirə edərək tərəfimizdən biraz sonra rampo şöbəsinə gətirildi. Araşdırma zamanı o da məlum olub ki, ov qaydalarını pozan şəxslərin üzərlərindəki ov tüfənglərinin müvafiq sənədləri yoxdur. Təbiətə qənim kəsilmiş bu şəxslər barəsində hazırda polis şöbəsində müvafiq araşdırmalar davam etdirilir. Rəfaim Qudrətov, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Biləsuvar.